prodüser Tolik bir neçə gün öncə Azərbaycan Respublikasının keçmiş prezidenti Əbülfəz Elçibəyi təhqir edib. Yəni sizin buna münasibətiniz necədir? Ümumiyyətcə mənim düşüncəmə görə Tolik kimi adamların ana dilində əməlli başlı danışa bilməyən, dünya görüşü həddən artıq zəif olan bir adamın efirdə veriliş aparıcısı olması o televiziyanın adına heç də müsbət imiz gətirmir. Bəlkə də Tolik özlüyündə yaxşı insandır, kimlərəsə humanitar yardım eləyir, kimlərəsə əl tutur, kömək eləyir, kimlərəsə yaxşı dost ola bilər. Bunlar məsələ tamamilə başqa tərəfidir. Televiziya aparıcısından tələb olunan keyfiyyətlərin 99%-ı Tolikdə yoxdur. Bu adamı niyə efirə buraxırlar? Mənim üçün bu anlaşılmazdır. Qaldı onun Əbülfəz Elçibəy haqqında fikir söyləməsi. Birincisi, Elçibəy haqqında fikir söyləmək üçün gərək sənin mənəvi haqqın çata. Tolikin mənəvi haqqı yoxdur Elçibəy haqqında fikir söyləmək üçün. İkincisi, Əbülfəz Elçibəyin səhvləri ilə yanaşı Azərbaycanın milli azadlıq hərəkatındakı rolu danılmazdır və bunu Azərbaycan xalqı da gözəl bilir. Elçibəy haqqında televiziyada o cür fikirlər səsləndirmək, onun şəxsiyyətini təhqir etmək məhz Tolik kimi səviyyəsiz adamlara yaraşır. Sizcə heç bir səbəb olmadan, yəni indiki bir dövrdə səbəb nə oldu ki, Tolik bu sözləri dedi? Kimlərin səxoşuna gəlmək üçün. Mən əminəm ki, Tolik bundan başqa heç bir amalı yoxdur, heç bir məqsədi yoxdur orada. Kimlərinsə xoşuna gəlmək, kimlərinsə yarınmaq üçün, kimlərdənsə ola bilsin ki, hansısa bir sponsorlu adı altında, hansı adı altında nəsə qəpik quruş qopartmaq, ola bilsin belə-belə şeylər olsun. Mən buna başqa nə ola bilər ki? Kimlər deyəndə konkret kimi nəzərə tutursunuz? Mən onu kimlər olduğunu deyə bilmərəm, çünki mənim nə Tolik ilə bir əlaqəm var, nə də onun yaxın adamlarla bir əlaqəm var və heç Allah deyiləməsin ki, olsun. Belə adamlardan mən çox uzaqam. Amma ümumiyyətlə kimlərdirsə, yəqin ki, Tolik buna vadar eləyənlər var.